Reklamlar Neşriyatı, 2. Sınıf Mantık, Beyin Gimnastikası Kitabı, Sayfa 53, Sual 5. Bu sualımızda bize bir əməl verilmişdi. Bu əməldə ədədlər deyil, figurlar təsvir olunmuşdur. Bərabərliyin solundakı əməli həll edib, nəticədə hansı figurun alındığına diqqət edək. Verilmiş bu çəhrayı rəngli hissələr figurların birləşmə nöqtəsini göstərir. Əgər biz birinci figurla ikinci figuru toplasaq, belə bir figur alınır. Biz alınan figuru yuxarıdan qeyd edək. Mütləq birləşmə nöqtələrini qeyd etmək lazımdır. Birləşmə nöqtələrindən figurları birləşdirdikdə belə bir figur alınır. Yəni, bərabərliyin solunda məhz bizim qeyd etdiyimiz bu figur var. İndi isə bərabərliyin sağına baxaq. Bərabərliyin sağında bir toplanan, yəni bir figur verilib, bizdən tələb olunan sualın yerindəki figuru tapmaqdır. Biz nəzərə alsaq ki, bizim figurumuz qeyd etdiyimiz bu figurdur. Bu figurun tamamlanması üçün ilk figurun üzərinə hansı figur gəlmək lazımdır, onu müəyyən etməliyik. Bunun üçün biz bəndərə baxaq. A bəndində doğru figur verilməyib, çünki verilən bu xətt tələbi ödəmir. Bu xətt yuxarıda mövcuddur, yəni bu xəttin təkrar verilməsi doğru deyil. B bəndində də həmçinin təkrarçılıq vardır. Bu qeyd olunan xətt verilməməlidir, çünki yuxarıda təsvir olunub. C bəndində isə həm yuxarıdakı təsvirlər doğrudur, həm də bu istiqamətdə çəkilən təsvir doğrudur. Yəni, sualın yerindəki təsvir C bəndindəki təsvirdir. Doğru cavab C bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın.